Amerikanın George Washington Universitetinin iki elm adamı hər il ənənə halına gətirdikləri tədqiqatlarını bu dəfə də ictimaiyyətə təqdim edibdilər. Şəhərzadə Rəhman və Hüseyin Əsgəri bu araşdırmaları 2010-cu ildən başladıqlar. Tədqiqatın sərlövhəsi belədir. İslam ölkələri nə dərəcə islam olunmundur? Bu cür videoların davamı üçün Elşad Mirmin kanalıma abunə olmağı unutmayın. İslama uyğunluq indeksində ölkələrin vəziyyətləri 4 kateqoriyada təhlil edilir. Bunlar iqtisadiyyat, hüquq və idarə etmə, insan haqları və siyasi hüquqlar, həmçinin beynəlxalq əlaqələrdir. Ölkələrin bu kriteriyalara nə dərəcə uyğun olduğunu müqayisə edilir və nə qədər İslama uyğun yaşandığı sualına cavab axtarılır. Bu zaman Quran ayələri və Məhəmməd Peyğəmbərin həyatı, icraatları və sözləri əsas olaraq qəbul edilir. Kriteriyalar müəyyənləşdirilərkən ölkənin əhalisinin müsəlmanlardan ibarət olub-olmaması, daha doğrusu dini əsas götürülmür. Əsas alınan fərdlər arasında bərabər iqtisadi imkanlar, mülkiyyət hüququnun qorunması, məşğulluq imkanlarının yaradılması, təhsil imkanları, yoxsulluğun aradan qaldırılması və qida, geyim, səhiyyə kimi əsas ehtiyacların təmin edilməsi, toplanan vergilərin cəmiyyətin ehtiyacları üçün istifadə edilməsi, təbii sərvətlərin səmərəli istifadəsi, korrupsiya ilə mübarizə, maliyyə nəzarəti, faizin aradan qaldırılması, dövlətin bu sahələrdəki fəaliyyəti nəzərə alınır. Təəccüblü kimi görünsə də, acı reallıqlarla dolu olan araşdırmada müsəlman ölkələrin heç biri ilk 40-cı cərgəyə daxil ola bilməyibdilər. İslama uyğunluq indeksində birinci yeri bu ilin mart ayının 15-də iki məscidə qarşı törədilən terror hadisəsində 51 müsəlmanın həyatını itirdiyi Yeni Zelandiya gəlir. Yeni Zelandiyanı İsveç, Niderland, İzlandiya, İsveçrə və İrlandiya izləyir. Danimarka 7-ci, Kanada 8-ci, Avstraliya 9-cu, Norveç isə 10-cu yerdə gəlir. İlk 20-likdə, məsələn, Malta və Yaponiyada ora əlavə eləmək mümkündür. İslama uyğunluq indeksində ilk cərgədə özünə yer tutan müsəlman ölkə Birləşmiş Ərəb Əmirlikləridir ki, o da 45-ci yerdə gəlir. Daha sonra Albaniya 46, Malaziya 47 və Qətər 48-ci cərgədə özlərinə yer tapan ilk 50 cərgədə özlərinə yer tapan müsəlman ölkələrdir. 60-cı cərgədəki Bosniyanın ardınca Umman, İndoneziya, Kuveyt, Bəhreyn və İordaniya gəlir. Qonşumuz Türkiyə 95-ci. Digər qonşumuz və adı İran İslam Respublikası olan İran isə 125-ci. Azərbaycan isə 99-cu cərgədə öz yerini möhkəmlədi. Torpaqlarımızı işğal edən Ermənistan isə təəssüflər olsun ki, bizdən 26 pillə öndə, yəni 73-cü yerdə özünə yer tapıb. Qeyd eləyək ki, ölkəmiz 2017-ci ildə 108-ci yerdə, 2016-cı ildə isə 89-cu yerdə qərarlaşmışdı. İqtisadiyyat indeksində 63-cü, beynəlxalq əlaqələr sahəsində 147-ci cərgədə olan ölkəmiz insan haqları sahəsində isə 98-ci yerdə gəlir. İnanmaq istəmirəm ki, bu cərgə növbəti ildə daha da geriləsin. Şəxsən İslamda yoxdur adlı kitabımın qadağan edilməsini və dini etiqad azadlığımın və ifadə azadlığımın pozulmasını xüsusilə burada qeyd etmək istəyirəm. Müsəlman ölkələr bəs necə müəyyənləşdirilir? Əslində bu suala cavab tapılmalıdır. Əvvəllər məsələn ilk dəfə başlandı 2010-cu ildə əsasən İslam Əməkdaşlıq Təşkilatına üzv olan ölkələrin məlumatları dəyərləndirilirdi. Lakin növbəti illərdə özlərini İslam Respublikası elan edən, dövlətin rəsmi dini İslam olan, ölkədə İslamın birinci din olduğu və əhalisinin əksəriyyəti müsəlmanlardan ibarət olan ölkələr müsəlman ölkələri olaraq müəyyən edilib. Burada beynimizi qurcalayan bir sualı özümüzə verməliyik. Müsəlman ölkələri bu günlərə gəlməyi necə bacardılar? Daha doğrusu, bu vəziyyətə necə düşdülər?
Bunun cavabını əslində hər birimiz bilirik. Amma bundan əvvəl bəzi statistik məlumatları sizlərlə paylaşmaq istəyirəm. Belə ki, hazırda mövcud olan 57 müsəlman ölkəsinin əhalisi dünya əhalisinin 25%-ni təşkil edir. Bu ölkələrin aldıqları patent sayı bütün patentlərin cəmi cümlətanı 2%-ni təşkil edir. Nəşr etdikləri elmi nəşrlər bütün nəşr olunan elmi nəşrlərin 6%-ni, tədqiqatlara xərclədikləri vəsait isə dünyada xərclənən vəsaitin cəmi 2.4%-ni təşkil edir. Müsəlmanların elm sahəsində aldıqları Nobel mükafatının sayı isə cəmi 3 ədəddir. Bunlar da ...1979-cu ildə fizika sahəsində Pakistanlı müsəlman alim Muhammed Abdüssəlam, 1999-cu ildə kimya sahəsində Əhməd Cəvahir və 2015-ci ildə hamımızın yaxşı tanıdığı, yenə kimya sahəsində əldə etdiyi nailiyyətlərə görə Əziz Səncar layiq gördüklər. Bu üçü də tədqiqatlarını ABŞ-da həyata keçiriblər. Niyə məhz Amerika? Bu isə başqa söhbətin mövzusudur. Bir də bura Nobel alanlara ədəbiyyat, iqtisadiyyat və sülh mükafatlarını da əlavə eləsək, bu sayı gəlib 12-yə kimi çıxacaq və yenə orada da təəssüflər olsun ki, qalır. Dünyadakı ən yaxşı 100 universitet arasında bircə dənə də olsa müsəlman ölkələrinin təhsil ocaqlarından hər hansısa biri yoxdur. 400 universitet arasında isə cəmi 10 universiteti qeyd etmək mümkündür. Bütün bunların isə bircə cavabı var. Bütün bunların isə bircə cavabı Qurandan uzaqlaşmağımızdır. Daha doğrusu, Quranı göndərilişinə uyğun anlamamağımızdır. Quranın ilk əmri olan oxumaqdan, anlamaqdan, anlayaraq yaşamaqdan kənar qalmağımızdır. Burada 3 nöqtə qoyub, İslama uyğunluq indeksindəki sitatla söhbətimizə bir nöqtə qoyaq. 2018-ci ilin İslama uyğunluq indeksinin ictimaiyyətə elan edilən hissəsində Misirli alim Muhammed Abduh'un 100 il əvvəl ifadə etdiyi sözünə istinad edilir. Muhammed Abduh belə deyirdi: Qərbə getdim, İslamı gördüm, amma müsəlman yox idi. Şərqə qayıtdım, müsəlmanları gördüm, amma İslam yox idi. Bu cür videoların davamı üçün Elşad Mirinin kanalına abunə olmağı unutmayın.